Mən hardan bilərəm ki, xeyr əhliyəm, yoxsa Allah göstərməsin, şər əhli? Hardan bilərəm? Bunun meyarı varmı? Mən bilim ki, mən həqiqətən də xeyr əhliyəm. Bunu İmam Baqir əleyhissalamın cavabına bax. Ağa buyurdu ki, İzə ərəddə ən tə'ləm fikə xeyra. Deyir, o zaman ki, bilmək istəsən ki, səndə xeyr var yoxsa yox. Yəni, sən xeyr əhlisən yoxsa yox. Fənzur ilə qəlbik. Onda öz ürəyivə bax. Fə inkanə yuhibbu əhlə ta'atillah və yubqizu əhlə məsiyyəti fə fikə xeyrun və Allahu yuhibbu. Ağa dedi, bax ürəyivə, görsən ki, ürəyində Allaha itaət edənlərə sevgi var. Allaha üsyan eləyənlərə qəzəb var. Onda bilginən ki, sən xeyr əhlisən və Allah səni sevir. Nə qəşəm meyyardır, nə gözəl meyyardır. Ağa sonra buyurdu ki, yox, əgər qəlbivə baxanda görsən ki, sənin qəlbində Allaha itaət əhlinə qəzəb var, Allaha üsyan eləyənlərə məhəbbət var, onda bilginən ki, səndə xeyir yoxdur. Bu da mənim xeyr əhli olub-olmamağımı bilməyim üçün bir meyar.